hər vaxtınız xeyir. Yenə sizinlə mətbəxtə görüşüm. Çünki yenə də çox uyğun qiymətli və çox möhtəşəm reseptli bir şirniyyatla qarşınızdayım. Açıştırmalıq deyə şirniyyat deməyək. Restoranlarda çox baha qiymətə satılır. Churros. İndi onu edəcəyik. Mən sizi proses gedə-gedə cəmi 3 ləvazımatla necə edəcəyimizi göstərəcəm. Bizə lazım olanları mən sizə göstərəm. İlk öncə bir stəkan suyu əlavə edirik. Daha sonra isə bu suyun içinə 100 qram yağ əlavə edirik. Qeyd edelim ki, bu qaynamamalıdır. Sadəcə qarışmalıdır. Ondan sonra isə sizə göstərəcəm nələr. Baxın, qaynatmamaq şərti ilə 150 qram unu əlavə edirik. Qarışdıra-qarışdıra. 6-nı da söndürürük. Tam kütlə halına gələnə kimi. Baxın. 2 ədəd yumurtanı da bunun üçün əlavə edirik. Qarışdırırıq. Aldığımız bu qarışımı tökürük bir qabın içinə və bunu yağda qızardacaq. Yağı istilədirik yaxşı və mən belə bir qaba doldurdum, yəni pinqvinə aid doldurdum. Pişdi sonunda. Amma sizə bir şey göstərmək istəyirəm ki, bunun üzərinə istəsəz şəkər pudrası əlavə edə bilərsiniz, istəsəz şokolad əlavə edə bilərsiniz. Dadına baxmaq istəyirəm. Qəhən gəlmiş. Bu arada mən bunları qalın-qalın deyəmişəm. Deşiyi biraz paketdə böyük açmışdım. Amma siz forma edə bilərsiniz, çox ləzzətli. Siz də məncə bunu 15 dəqiqədə evdə edə bilərsiniz, çox asan bir şeydir. Mütləq yoxlayım. Sağ olun.